İçəri şəhərdə Abad Sənətkarlıq Mərkəzi artıq bir neçə gündür ki, fəaliyyətə başlayıb. Mərkəzdə 2000-dən çox sənət nümunəsi satışa çıxarılıb. Abad Sənətkarlıq Mərkəzi turistlərin də böyük marağına səbəb olub. Sənətkarların əl işlərini və ərzaq məhsullarının satışını həyata keçirtmək üçün İçəri Şəhər Dövlət Tarixi Memarlıq Qorğu İdarəsi ərazisində Abad Sənətkarlıq Mərkəzi fəaliyyətə başlayıb. Məqsəd dekorativ tətbiqi xalq sənətkarlığı və kənd təsərrüfatı sahəsində fəaliyyət göstərən ailə bizneslərinə dəstək göstərməkdir. Sənətkarlıq mərkəzində Azərbaycanın müxtəlif bölgələrindən sənətkarlıqla bağlı 63, kənd təsərrüfatı sahəsi üzrə isə 30 ailənin məhsulları təqdim olunub. 63 ailənin 500 adda 2000-dən artıq məhsulu sərgi satışa çıxarılıb. Həmçinin 5 ailənin 30-a yaxın ərzaq məhsulu, əsasən mürəbbə və bal məhsulları satışa çıxarılıb. Hər bir məhsulun üzərində onu istehsal edən ailənin qısa tarixçəsinin əks olunduğu kitabçalar təqdim olunur. Məhsullar onu istehsal edən sənətkarın ailə təsərrüfatının loqotipi ilə işarələnib və üzərində xüsusi Abad labelı yerləşdirilib ki, bu da məhsulun orijinallığından xəbər verir. Qarşıdakı aylar ərzində ölkənin böyük supermarketlər şəbəkəsində Abad publik hüquqi şəxsin dəstək göstərdiyi ailələrin istehsal etdiyi ərzaq məhsulları satışa çıxarılacaq. Bundan başqa şəhərin digər bir neçə nöqtəsində uyğun, yəni müvafiq Abad Sənətkarlıq Mərkəzinin açılması nəzərdə tutulub və həmin mərkəzlərdə də Azərbaycan sənətkarlarının əl işləri təqdim olunacaq. Mərkəz turistlərin də böyük marağına səbəb olub. I'm here to visit the Baku for the second time. Bakıya ikinci səfərimdir. Bu dəfə ailəmi də gətirmişəm. İnsanlarınız çox mehriban və qonaqpərvərdir. İçəri şəhərdə gəzirdim və belə bir mərkəzi gördüm. Burada bizə mərkəzlə bağlı məlumat verildi. Sərgilənən əl işləri çox gözəldir. Çox bəyəndim. Tətbiqi sənəti yaşatmağınız təqdirə layiqdir. İşsizliyin aradan qaldırılmasına bu mərkəz zənnimcə böyük töhfə verəcək. Bakıya ilk dəfədir gəlirəm. Belə bir mərkəzin olması çox yaxşıdır. Burada çox gözəl əl işləri gördüm. Dostlarıma, ailəmə buradan hədiyyəlik alacağam. Qeyd edək ki, Azərbaycan Respublikası Prezidentinin fərmanına əsasən Azərbaycan Respublikasının Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində Abad ailə biznesinə asan dəstək publik hüquqi şəxs yaradılıb. Abad publik hüquqi şəxsin yaradılmasında məqsəd Azərbaycan Respublikasının sosial-iqtisadi inkişafında vətəndaşların fəal iştirakına, kiçik və orta sahibkarlığın inkişafına, əhalinin məşğulluq səviyyəsinin artırılmasına dəstək verməkdir. Elnarə Baxışova, Qəhrəman Məmmədov, CBC.